إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Bilirsiniz ki biz artık yeni bir hayır mevsiminin yaxınlığındayıq. İnşallah Allah bizə nəsib etsə bir neçə gündən sonra artıq Zülhiccə ayı girir və Zülhiccə ayının ilk 10 gününün çox böyük fəzilətləri var. Və istəyirik ki bugün də Allahın izni ilə Zülhiccə ayının 10 günü haqqında danışaq. Deməli, qardaşlar, ümumən insan daim tövbəyə həris olmalıdır. Tövbə etməyə yəni can atmalıdır. Xüsusilə də belə yəni xeyir mövsümlərindən öncə. Xeyir mövsümlərindən öncə daha hərisliklə tövbəyə yönəlməlidir ki, hətta həmin o mövsümə tərtəmiz halda girsin və əcrini tam ala bilsin. Tövbədə də sadiq olan, doğru olan tövbədə də qul üçün dünya və axirət xoşbəxtçiliyi, dünya və axirət qurtuluşu vardır. İnsan tövbə edərək, əzimkarlıq göstərərək həmən bu xeyir mövsümündə nə edir? Öz Rəbbinə yönəlir, Rəbbinə dönür və xeyir mövsümünə günahlarından təmizlənmiş halda girir. Yəni bu möminlərə yaraşan bir haldır. Necə ki, uca Allah Quran-ı Kerimdə buyurur ki, وَتُوبُوا إِلَى اللّٰهِ وَتُوبُوا إِلَى اللّٰهِ جَمِعًا اَيُّهَا الْمُؤْمِنُونَ لَعَلَّكُمْ تُفْلِحُونَ Ey iman gətirənlər, hamınız Allaha tövbə edin ki, bəlkə nicət tapasınız. Nur Suresi 31-ci ayə. Bütün yəni, xeyir mövsümlərindən öncə insan çalışmalıdır ki, xüsusilə tövbəyə diqqət etsin və günahlarından təmizlənmiş halda mövsümə başlasın. Və daha sonra artıq mövsüm başlayandan sonra insan çalışmalıdır ki, maksimum faydalansın. Maksimum xeyir mövsümlərindən faydalansın. Yəni bu ümumən bu mövsümlər Allahın bizə bir rəhmətidir. Bucə Allahın bizə bir rəhmətidir ki, bizə belə xeyir mövsümləri bəxş edib ki, biz xeyir əməlləri çoxaldaq, Allaha daha çox yaxınlaşaq, savablarımızı, həsənətlərimizi artıraq. Ona görə də həmən bu günlərdə, fəzilətli günlərdə insan çalışmalıdır ki, həris olmalıdır ki, həm əməllərində, həm sözlərində salih, yəni əməllərə yönəlsin. Salih əməllərə, salih zikirlərə, sözlərə yönəlsin. Ki, hətta onun əməli kamilləşsin. Necə ki Allah Azza ve Celle buyurur ki: "Vellezina cahadu fina lenehdiyennahum subulana ve innallaha lema'al muhsinin." Uğrumuzda cihat edənləri mütləq öz yolumuza yönəldəcəyik. Şübhəsiz ki Allah salih əməl sahibləri ilədir. Yəni insan salih əməl işlədikdə, salih əmələ yönəldikdə Allah Azza ve Celle ona yardım edir. Allah Azza ve Celle ona yardım edir və onu əməlini kamilləşdirir. Məqsədinə çatmağa ona yardım edir. Və həmçinin tövbə etməklə, salih əməllər görməklə yanaşı asiliklərdən də çəkinmək lazımdır. İnsan asiliklərdən çəkindikcə o Allaha yaxınlaşır. Yəni necə ki salih əməllər insanı Allaha yaxınlaşdırır və eləcə də asilikləri tərk etmək insanı Allaha yaxınlaşdırır. Və ya əksinə desək, asiliklər insanı Allahdan uzaqlaşdırır. Allahın rəhmətindən uzaqlaşdırır. Yəni insan asiliklər etdikcə o Allahdan uzaqlaşır və Allahdan uzaqlaşdıqca Allahın rəhmətindən uzaqlaşır. Və ola bilər ki, insan hər hansı bir günahına görə Allahın rəhmətindən məhrum olur. Və həmən bu 10 gündə də bir çox fəzilətlər var. Bir çox, yəni üstünlüklər var, günahların bağışlanması, cəhənnəmdən qurtulmaq kimi, yəni əzəmətli fəzilətlər var. Ona görə də insan çalışıb maksimum günahlardan uzaq durmalıdır ki, həmən bu cür fəzilətlərdən məhrum olmasın. Çünki nədir? Asilik, günah insanı fəzilətlərdən, Allahın rəhmətindən məhrum eləyir.
Yəni ona görə də biz də Allahın rəhmətinə, mərhəmətinə möhtac olduğumuz üçün çalışmalıyıq ki, o rəhmətə can ataq. Salih əməllərlə, günahlardan uzaq durmaqla. O ki, qaldı qardaşlar, Zülhiccənin ilk 10 gününün fəzilətinə, yəni həqiqətən bunun fəzilətləri, yəni həmən bu 10 günün çoxlu fəzilətləri var və onun fəzilətlərindən biri odur ki, Allah Azzə və Cəllə həmən bu 10 günə and içib. Və bilirsiniz ki, əziz qardaşlar, yəni Allah Azzə və Cəllə əzəmətlidir və onun ona görə and içdiyi bir şeylər də əzəmətlidir. Allah istədiyini and içə bilər. Allah məxluqundan istədiyi bir şeyə and içə bilər və əgər and içirsə də həmən o and içdiyinin əzəmətinə dələt edir bu. Və Allah Azzə və Cəllə həmən bu 10 günə and içir. Buyurur ki, Allah Azzə və Cəllə vəl-fəcr və ləyəlin əşr. And olsun dan yerinə, süb çağına, and olsun 10 gecəyə. Və burada 10 gecə dedikdə bir çox müfəssirlər, yəni bir çox təfsir alimləri buyurur ki, bu Zilhiccənin 10 günüdür. Və İbn Kəsir Rahimullah da bunu deyir ki, yəni səhih olan odur ki, burada 10 gecə deyəndə Zilhiccənin 10 günü nəzərdə tutulur. Və həmçinin Zilhiccənin 10 gününün fəzilətlərindən biri odur ki, həmən günlər Allahın zikr olunduğu və Allahın həmən günlərdə özünü daha çox zikr edilməsinə təşviq etdiyi günlərdəndir. Yəni, məlum günlərdəndir. Hansı ki, o məlum günlərdə Allah Azza və Cəllə daha çox zikr olunur. Necə ki, Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, وَيَذْكُرِ اسْمَ اللَّهِ فِي اَيَّامٍ مَعْلُومَاتٍ عَلَى مَا رَزَقَهُمْ مِنْ بَهِيمَةِ الْعَنْعَامِ Həcc surəsi 28-ci ayə. Qoy onlar öz mənfəətlərinin şahidi olsunlar və məlum günlərdə Allahın onlara verdiyi heyvanları qurban kəsərkən Allahın adını çəksinlər. Yəni, Allahı zikr etsinlər, Allahın adını çəksinlər və həmən bu günlərdə yenə cümhur alimlər deyirlər ki, Zilhiccənin 10 günüdür. Və bunlardan İbn Ömər və İbn Abbas radiyallahu anhum əcməin. Deyirlər ki, yəni burada məlum günlər deyəndə Zilhiccənin 10 günü nəzər tutulur. Və həmçinin həmən bu 10 günün fəzilətlərindən biri odur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm həmən 10 günü dünyanın ən fəzilətli günləri adlandırıb. Həmən bu 10 günü dünyanın ən əfsəl, ən fəzilətli günləri adlandırıb. Necə ki, Cəbir radiyallahu anhudan gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əfdalu əyyamid dunya əyyamul əşr." Dünyanın ən fəzilətli günləri həmən o 10 gündür. Yəni, Əşr Zilhiccə, yəni Zilhiccənin 10 günü. Və Şeyx Albani bu hədisi səhihləşdirmişdir. Və həmçinin bu 10 günün fəzilətlərindən biri odur ki, qardaşlar, həmən o 10 günün içərisində Arafa günü var. Arafa gününün 10 günün içərisində olması, Zilhiccənin 10 günün içərisində olması Zilhiccənin ilk 10 gününü yəni fəzilətləndirir. Arafa günü Həccül Əkbar, ən böyük həcc və həmçinin günahların bağışlanması və həmçinin cəhənnəmdən azad olunma günü adlanır. Hətta deyir, əgər Zilhiccənin həmən Arafa günündən başqa digər heç bir fəziləti olmasaydı, sadəcə Arafa gününün həmən o 10 gündə olması onun fəzilətli olmasına kifayət edirdi. Amma bununla yanaşı başqa fəzilətlər də var. Tək Arafa deyil, başqa fəzilətlər də var. Necə ki, hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Əl-Həccü Arafa. Həcc Arafadır və ya Arafa həcdir. Fəmən ədrakə Arafa, fəqad ədrakəl həcc. Kim Arafaya yetişərsə, artıq həccə yetişmişdir. Və həmçinin, qardaşlar, həmən 10 günün içərisində, yəni Zilhiccənin 10 günün fəzilətlərindən biri də odur ki, o 10 günün içərisində Qurban bayramı da var. Qurban günü də həmən o 10 günün içərisindəndir. Və həmən Qurban günü də, Qurban bayramı günü də bəzi alimlərə görə ilin ən fəzilətli günüdür. İlin ən üstün günüdür. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əzəmul əyyami indallahi yawmun nəhr." Allahın qatında ən fəzilətli, ən əzəmətli gün Qurban bayramı günüdür. "Summa yawmul qar." Sonra ondan sonrakı gün. Yəni ondan Qurban bayramının səhərsi günü, hansı ki, həmən o gündə həcilər Minada qalırlar.
Bu hədisə görə alimlərin bəziləri deyiblər ki, ilin ən əzəmətli günü, ən fəzilətli günü Qurban bayramı günüdür. Bax, bu hədis də səhihdir. Şeyx Albani səhihləşdirib. Yəni Allah Subhanahu wa Taala istədiyi zamanları, istədiyi məkanları, istədiyi şəxsləri digərindən üstün edir qardaşlar. Bilirsiniz ki, yəni bu Allah Subhanahu wa Taala'nın istəyi altındadır. Allah istədiyini istədiyindən üstün edir. Və bu günü də, Qurban günü də Allah Azza ve Celle digər günlərindən üstün edib. Həmin o gün Zilhiccənin 10-cu günüdür. Qurban bayramı Zilhiccənin 10-cu günü. Sonra yom deyir ki, sonra Yevmul Qar. Yevmul Qar da Qurban bayramının 2-ci günüdür. Qurban bayramının 2-ci günüdür. Hansı ki həmin o gündə həcilər, həcc edənlər Minanı tərk eləmirlər. Həmin günü mütləq orada durmalıdırlar. Sonraki 12-ci, 13-cü günləri istəsələr, kimisə təcili işi olarsa və s. gedə bilər. Amma həmin o günü, Qurban bayramının səhərsi günü nənilər Minada qalırlar. Yəni Qurban bayramının səhərsi günü deyəndə, yəni Qurban bayramı bir gün deyil. Qurban bayramı 4 gündür. Yəni həmin Yomun Nahr qurbanların kəsildiyi gün, sonra ondan sonra Ayyamut Teşrik, yəni 3 gün Allahı zikr etmə günləri, yeyib içib Allahı zikr etmə günləri 4 gün. Ona görə Şeyx Albani rahimehullah buyurur ki, Ramazan bayramı Yomul Fitr bir gündür. Qurban bayramı ise 4 gündür deyir. Həmin o qurbanların kəsildiyi gün və ondan sonraki 3 gün. Zilhiccənin ilk 10 gününü fəzilətləndirən məsələlərdən biri də onda ibadətlərin əsaslarının cəm olmasıdır. İbadətlərin əsaslarının cəm olması. Necə ki İbn Həcər rahimehullah Fətihdə deyir ki, Zilhiccənin ilk 10 gününün digər günlərdən fərqlənməsinin üstün olmasının səbəbi odur ki, onda ibadətlərin anaları cəm olub. İbadətlərin anaları. O da nədir? Yəni ibadətlərin əsasları, əsas əzəmətli ibadətlər vahiyə əs-saləh, vəs-siyam, vəs-sadaqa, vəl-həc. Onlar da nədir? Namaz, oruc, sədəqə və həc. Bunlar deyir, hamısı bir yerdə başqa günlərdə deyir, cəm olunmur. Başqa vaxtlarda cəm olunmur. Həmən o 10 günün içərisində bütün bunların hamısı cəm olub. Yəni bilirsiniz ki, həccin xüsusi bir mövsümü var. O da Zilhiccə ayının o əvvəlindədir. Həmin 10 günün içərisindədir. Yəni başlanğıcı və Qurban bayramına kimi. Yəni həccin müəyyən bir mövsümü var. Başqa mövsümdə ola bilməz. Ümrə bilirsiniz ki, ilin hər bir vaxtında ümrə etmək olar. Amma həccin özünün xüsusi mövsümü var və bu da Zilhiccə ayına təsadüf eləyir. Zilhiccə ayının fəzilətləri bununla bitmir. Zilhiccə ayının yəni ilk 10 günündə İbn Abbas radiyallahu anhumadan gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Mə min əyyamin əl-əməlu s-salihu fiyhə əhəbbu iləllahi min həzihil əyyam", yəni əyyam əl-əşr, deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem, elə gün yoxdur ki, o günlərdə edilən salih əməl Allaha bu 10 gündə edilən əməllər qədər sevimli olsun. Yəni bu 10 gündə edilən əməllər, salih əməllər Allaha ən sevimli əməllərdir. Allahu akbar. Qalu, səhabələr deyirlər ki, "Ya Rasulallah, ey Allahın elçisi, vəl cihadu fi səbilillah, hətta Allah yolunda cihaddan belə, yəni başqa günlərdə edilən əməllərdən üstündür. Hətta başqa günlərdə edilən Allah yolunda cihaddan belə üstündür 10 gündə edilən o salih əməllər." Qal, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, "Vəl cihadu fi səbilillah illə raculun xaraca bi nəfsihi və malihi fələm yarci' min zəlikə bi şey." Deyir, bəli, hətta Allah yolunda cihaddan belə üstündür. Ancaq o şəxsdən ki, malı və canı ilə cihada çıxar Allah yolunda, onlardan heç biri geri dönməz. Ancaq bundan istisna geri qalar. Və istisna budur. Yəni ki, bir insan həm malı, tək canı ilə yox, malı ilə də bərabər, həm malını götürür, həm canı ilə də Allah yolunda cihada gedir, nə malı geri qayıdır, nə də canı. Yəni özü Allah yolunda şəhid olur, mal da Allah yolunda cihadda istifadə olunur. Ancaq yəni bu mərtəbəli əməldən aşağı ola bilər Zilhiccə ayının ilk onun günündə edilən salih əməllərin əcri. Amma digər salih əməllərə gəldikdə
hamısından üstündür ilk 10 gündə edilən salih əməllər. Yəni, həqiqətən bu çox əzəmətli hədisdir, qardaşlar. Yəni, Zilhiccənin, bayaqlarım qeyd olundu ki, Zilhiccənin fəzilətli olmasına Arafa günü kifayət idi, yəni Arafanın fəziləti. Yəni, bax, bu hədis də təklikdə götürsək, bu hədis də Zilhiccənin ilk 10 gününün fəzilətli olmasına, üstün olmasına, yəni kifayət də əslində. Amma gör, nə qədər fəzilətlər üst-üstə gəlir Zilhiccənin ilk 10 günün fəzilətləri barəsində. Və burada Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə Zilhiccənin ilk 10 günündə salih əməllər etməyə yönəldir. Təşviq eləyir ki, hətta yəni qat-qat artıq əcirlər qazanaq. Yəni çünki başqa günlərdə olan əməllərdən daha sevimlidir Allaha. Daha sevimlidirsə deməli əcrini daha çox verəcək. Sən daha çox savab qazanacaqsan. Ona görə də nə etmək lazımdır, qardaşlar? Yəni, həmən o günlərdə istənilən salih əməl. Və görürsən, burada xüsusi olaraq qeyd olunmur ki, hər hansı bir xüsus əməl. Salih əməl deyir. Salih əməl, ümumi qəlb. Nə bacarırsan elə? Salih əməllərdən nə bacarırsan elə? İstər bu, Allahı zikr etmək olsun. Yəni, ən əzəmətli yəni, ibadətlərdən biri Allaha zikir eləməkdir. Və Allaha zikirin də ən əzəmətlisi nədir? Quran qirayətidir. Ona görə bu günlərdə, məsələn, Quran qirayətini çoxaltmaq lazımdır. Təkbir, təhlil, təhmidi artırmaq lazımdır. Yəni, Allahu Əkbər, Lə iləhə illallah, Əlhəmdülillə bu kəlmələri artırmaq lazımdır. Necə ki, İmam Əhmədin Müsnədində gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mə min əyyamin əzəmu indallahi və la əhəbbu iləhi min əl-əməli fihinnə min hədihil əyyamil əşr." Yə elə bir gün yoxdur ki, Allah qatında bundan daha əzəmətli olsun və Allaha daha sevimli olsun. Həmən bu 10 gündə edilən əməllərdən. Həmən bu 10 gündə edilən əməllərdən Allaha daha sevimli bir əməl yoxdur və həmçinin elə bir gün yoxdur ki, Allah qatında bundan daha əzəmətli olsun. Və deyir, فَاَكْثِرُوا فِيهِنَّ مِنَ التَّهْلِيلِ وَالتَّكْبِيرِ وَالتَّحْمِيدِ Ona görə deyir, bu günlərdə Lə iləhə illallah deməyi, Allahu Akbar deməyi və Əlhəmdülləh deməyi artırın. Dillə bağlı zikirlərdir, rahat. Və bu günlərdə sən o əməlləri, salih əməlləri çoxalsan, inşallah ki, böyük əcirlər qazanarsan. Hətta deyirlər ki, bəzi alimlər ki, bu hədisə görə, bu hədisin zahirinə görə, deyirlər ki, Zilhiccənin ilk 10 günü Ramazanın son 10 günündən belə fəzilətlidir. Fikir ver, Ramazanın 10 günün fəzilətinə bax. Deyirlər ki, yəni, Ramazanın 10 günündən də, son 10 günündən də fəzilətlidir və bəziləri də deyir ki, Zilhiccənin ilk 10 gününün gündüzləri Ramazanın da son 10 gününün gecələri ən üstün günlərdir. Ramazanın son 10 günündə yəni bütün müsəlmanlar necə çalışırlar, necə sevinclə bu vaxta girdiklərinə görə Allah həmd eləyirlər. Yəni bütün müsəlmanlar sevinir, bütün möminlər sevinir ki, Allah onu Ramazanın son 10 gününə çatdırıb. Yəni gecələri səhərə kimi yatmır hər kəs, yəni ibadətlə və s. gündüzü oruç, sevinclə. Ki, həmən 10 günün fəzilətinə görə. Baxın, yəni, bu Zilhiccənin bu 10 günü Ramazanın 10 günü ilə, yəni, son 10 günü ilə müqayisə olunur. Yəni, gör, nə qədər əzəmətli bunun fəziləti var. Burada, yəni, ona görə nə etmək lazımdır? Bu fəzilətdən istifadə etmək lazımdır. Ona görə, Uca Allahdan dilərək, bizləri müvəffəq eləsin ki, həmən 10 günü gözəl bir şəkildə dəyərləndirək. Necə, deyir, sələflərdən gəlir ki, onlar həmən 10 günü çox hərisliklə qarşılayardılar. Yəni, həmən bu mövsümləri. Necə ki, deyir, Əbu Uthman Ən-Nəhdi, Rahimullah deyir ki, Kənu ey sələf, deyir, onlar, yəni sələflər, yu'azzimunə sələsə əşərat. Onlar, deyir, 3-10 günlüyü, deyir, əzəmətləşdirərdilər. Yəni, 3-10 günlükdə daha həris olardılar. Ramazanın son 10 gününü, Zülhiccənin ilk 10 gününü, bir də Məhərrəm ayının ilk 10 gününü. Yəni, sələflər bu 3-10 günlüyü, yəni il ərzində bu 3-10 günlüyə xüsusi önəm verərdilər. Ramazanın son 10 günü, Zilhiccənin ilk 10 günü, bir də Məhərrəmin ilk 10 günü.